Bilirsənmi qadın kimdir? Qadın uşaqdır əslində. Bəzən uşaq kimi davranar. Uşaq kimi qayğı istər. Bu onun zəif olmasının əlaməti deyil. Əksinə, çox güclüdür. Hətta kişidən də güclü. Gücünü hər zaman göstərməz. İstəyər ki, yanında gücünü arxalandığı bir kişi olsun. Ancaq qadına gücünüzü göstərdiyiniz zaman onun azadlığına, yaşam tərzinə mane olmayın. Qadın eşqdir əslində. O içində sevgi daşıyır. Sevdiklərindən asanlıqla ayrılmaz. Onların qəlbini asanlıqla qırmaz. Bütün varlığı ilə sevməsi üçün ürəyi ilə qəbul etdiyini ağlı ilə də qəbul etməlidir. Bəlkə asanlıqla ürəyinə girə bilərsiniz. Ancaq beynində yeriniz yoxdursa, asanlıqla sizdən imtina edə bilər. Onu bütünlüklə əldə edə bilməzsiniz. Özünə aid bir dünyası var və o dünyada həmişə tənhadır. Onu əldə etmək istəsəz, əvvəlcə tənhalığını bölüşməyi bacarın. Əgər bunu bacarsaz, çox şanslısınız. Qadın həyat əslində. Çünki həyatda gördüyümüz bütün özəl şeylər qadınla məna qazanır. Nəfəs almaq da, yaşamaq da, gülmək də, hətta su içmək də. Bir qadının ovcundan içdiyiniz suyla öz ovcunuzda içdiyiniz suyun ləzzət arasındakı fərqi anlayırsınızmı?